tarixi yerləri, gəzməli yerləri. Gəzməli yerləri çox eşitmişik. Çox da qalmayacaq. 2 günlük gəlmişik. Bir qısa bir dönəmdə dolanaq çıxaq gedək. Harda? Hansı? Tərbizdən gəlmişik. Tərbiz, Azərbaycan. Azərbaycan, Güney Azərbaycan. Güney Azərbaycan. Məsəl üçün, mən o gün gördüm, afişdə zad var, Google, nə bilim, ND, konsert zad olacaq. Belə konsertə zada gedirsiniz mi? Azərbaycandan gəlib oxuyan olsa, ya Türkiyədən gedəcəyik. Yox, ND biz getməyik. Elə bir dəyərli, ünərməndə dəyərlidir. Yox, vallaha. Başqa nə? Qalmaq burada zad, başqa yerlərdən baha mı gəlir sizə, nə tərbətən? Yox, yaxçıdır, qiymətləri münasibdir. Çox gözəldir qiymətlər. Amma bəzən adam gedir bəzi yerlərdə üçün bilmir, orada bəzi adam su istifadə edirlər olar. O adam biraz zirək olsan, biraz zirəkliyin olsa, burada qəşək, ucuzlu şeylə baş salıb gedirsən. Yeməklər, yeməklər də yaxşı deyil, qiymətlər də yaxşı deyil. Hər zət yaxşıdır, çox baxaqlıq dəyər. Otellərin də qiyməti yaxşı deyil. Cəmaəti də pis də. Cəmaəti də heç pis də. Aram, əmniyyətdir, adam ehsas əmniyyət edir. Buranın cəmaəti bilirmi ki, məsəl üçün, bu rastlaşanlarla söhbət edin ki, siz azərbaycanlısınız millətcə. Bilirlər bunu. Ermənilər. Yox, yox, burada bunu da deyim. Ha, bunlar öz ədəbiyyatca elə azərbaycanlarla elə xoş dəyərlər var. Sizi Fars kimi tanıyırlar. Ha, bizi Fars kimi. Fars kimi. Bilsələr Azərbaycan bir qıblamızı aşırarlar. İndi başıya gəlsə, bura gəlsə, burada elə həssasiyyətləri olmur. Amma mən şaha gəlirəm bura, o zaman ki, viza vurdu mənim pasportuma. Getirdim birdən Bakıya, elə orada yetişəndən bir məndən bir cür bərxod elərdilər ki. Baba, mən deyirəm, mən şoförəm. Mən bura gedirəm, İtaliyaya gedirəm, Almaniyaya gedirəm. Noruzdan ötürü gəlmiş. Çox yaxşı günlər keçirdik. Amma fəqət təkcə buranın polisinin dil bilməməzliyi bizi biraz əziyyət edir. Qalan şey, qiymətlər, nə bilim? Qiymətlər yaxşı, çox yuxarı deyil, çox yuxarı deyil. Polisləri fəqət əziyyət. Fəqət polisləri çox. Nə polisi, döyüşdürləri də dil bilmir, ingiliscə danışa bilmiyor. Getdik daruxanaya, farmasiyaya. Bir dənə anlada bilmədik. Bunlar həmişə biz məsələn bir dənə kurs istəyirik ya bir dənə nə istəyirik ya həbs istəyirik heç də anlamadı. Hətta döyüdülər ingiliscə danışa bilmir.